kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ə, qoy çıxım! Ay, biz babaşla burada qırışırıq, nə varsınız? Tətin uşaqlığı yadına düşüb. Amma qan zombilərdən edirdi, biz də məndən yox. Tərpənmə, tərpənmə, tərpənmə. Sən ki, tapanca ver, istəyirsən? Hanı ver? Götümdə. Öpürəm. Gəl, gəlməyəcəm zəhvəl. Gəlin qabaq adamı. Ay, gəl. Az qalıb keçməyimizə. Gəlin ki, oğlaş da özümə götürəm. Hanı, gəl verə götürəm. Hanı? Rızqırt, özümə götürəm. Haradadır? Özümə. Ay, bilə dinəndə, nə, gəlirdim. Jokey, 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 jokey. Mən bilirsən ki, qoşa tapançalarla. Gəlin, qaça qaça gəlin prosesi. Ay, bilə. Babaş, sən deyirdin qaçaq elə. Amma bu da qaçmaqla deyil, burada taktika ilə qaçmaq lazımdır. Ay, bu yəbi, ay, mənim qazınızın içindəyəm, mənim güllə atın. Bax, ə, yenə də sən xilas eləyən kim olur pastayanla? Sən mağama qoşa tapançanı orada səbr eləmədim. Sən deyilə bilsən, mənim deyilsən, çünki mən də kömək eləyirdim. Gəlin. Ay, çox oyun keçim ki, deyə bilir, mənim yerə canımın yetmiş. Ay, bilə, qız, qız, ay, bilə, ağlayan qız var. Ay, suka, nə qaraq, kimsə vurmalı, yox. Keçə bilərik yanından. Işığı keçir, işığı keçir. Qaç, qaç, qaç. Tehti qorxdu. Vuramadı siz onu. O boyda yol qaçdı. Ay, amma ölmür, Ölür, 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 ölür. Netim, mən dedim ki, işıqları keçirdək yanından keçə eləcək. Amma keçənməzdim. O boyda qaçdı, biriniz vuramadı. Amma qvur. Yetim, keçə bilərdi. Ə, yaxşı, gəl. Ə, keçmək olmur, damıq. Ay, güzdə, babaş, çıxma yuxarı, yuxarı çıxma. Qalba, yox. Yuxarı çıxmalıyıq. Yuxarı çıxmalıyıq. Gəlin, tez yuxarı çıxın. Bax, mən yenə Noahın poxunda düşürəm, həmşə ət kimi. Ay, tət ölür, tət ölür. Bax, ə, sən... Nə? Səsin gəlmir. Nə? Ay, iki dəfən sən mən xilas edəyim. Arxamızda, arxamızda. Üçüncü dəfə, amma... Həmşə, sən o, babı dümsün, dümsün. Septim, sən vur, mən arxamızı qoruyuram. Var, 1.90 boyu az qalılar. Mən? O, 1.90-lı yaxın boyu olan var, ə, ləyən özünsən, mən nağardım sağ. 1.92, brad. Ə, 1.90-ı yaxın deyirəm. Yedim. Hə, babaş. Yedim, mən bizim məsələ tutmaq lazımdır burada. Mən təmiz başa düşdüm oyunun məsələ, bu fərdən məqsədi. Güc, 4 dəfən öləndən sonra başa düşdüm. Sən başa düşdüm məqsədi. Ə, yox, gəl. Taktika ilə geri çəkim. Qoy sizə başlam, gözə tək tək sağaldım, gözə tək tək, gözə tərpənmə. Az... Ay, sağaltma, hələ sağaltma, bırax, ay, bırax, sağaltma. Hunter çərdə, Hunter çərdə. Hunter çərdə. Ay, sağ. Ay, bilə! Jombulist. Ay, bilə, mən künçdəyəm, qoruyum mən. Ay, bilə, künçdür, mən ölüləm, ey. Ay, özünə qoyacam, hamıda haqqıdır. Şöv, şöv, aradan... Ay, bilə, kimsə mən yenə qoydu. Güllə burada varmış, yamır. Harada? Sərdə. Səndə burada hər künün uzaqda güllə var, biz görmürmüşük. Amıq, mən bəyax bura girdim, heç görmədim, ey. Ay, onu partlatma TT, hə, bilir də TT bilir işini. Can getdik. Yəni, mən o biriniz qabaqda gedin də. Mən bunu atasın, onu öldüm. Yedim, bir şey deyəcəm sizə. Qoşa tapanca olsaydı, ətağa. Bir şey gəlin, deyəcəm. Gəlin, gəlin. Mən bildim bu nətər işləyib. Burada elədir ki, lokasiyaları şey eləməlisiniz də. Oy, bə, yuxarı çıxmalıyıq, baxın biz. Təmizləməlisən, millət, Yuxarı çıxın, yuxarı çıxın. Yox, siz mənə axıra kimi qulağa asmadınız. Mak, soğ üçün oyna, prosta. Ay, axı, onda elə odanmayacaq axı. Mən bildim də. Mak, nə bildin? Vobşim, lokasiyanın həmin bir nöqtəsini tapırıq və o nöqtədən bütün talpanı öldürüb, sonra tez qaçırıq başqa bir nöqtəyə. Amma kuşuna qayrıq prosta. Safety bir yer tapmalıyıq xəritədə. İkiniz qabaqdan gedin, mən ortadan, biriniz də arxadan. Gəlin, gəlin, gəlin. Boş ərazidə mal vurur, bax. Ay, yox, indi yox. Ya da, yoxsa indi. Şey, Tete, sən şeyləmə, sən o şeylə getmə, mən qoruyum. Bakan, bak, ujibə... Jokey, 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 jokey. Mən yaman qoruyum, sizdələr. Amma mən yatağa bilmirəm, ara qaçıram. Elə düşmün, düşmün elə, yaxsa elə düşək.
Amma qapıdan gəlirlər. Bax qoymayın da, bax qoymayın. Ay canım, bax gəlin bu küncə çöymən. Arxamda septim. Arxamda deməklə deyil amma vurub qoymusan. Vururam axı. Görsən ki, məsəl prezervat girirəm bunu. Sox özünü bura Noah. Noah sən özünü sox bura. Allah haqqı. Sox ora hamısı yanacaq. Sox ora özünü. Amma siz nə tər elədiniz orada? Küncdə hər yer yanır, siz yanmısınız. Zombilər də yanar, biz yox. Hə? Septim, sən öz arxanı qorusan yaxşı. Gördün dib şeyin yanı. Kostüm gəldi. Ondan kostüm gəldi. Baba tər təmiz elədim bu ortalığı. Burası mən də yapmasaydım bu qəşəy olardı. Düşəndə amma xoşum gəldi. Gəlin millət, gəlin. Olazlıq orada ən azı bir 40 adlı adam öldürmüş. Ay bilə mən yenə. Girdi içəri. Yetim mənə kim eləyin, nə olar? Qaqala, gecən sıxeylə mənə al. Ay, açın fır, qapını fırlayıram. Mən qapını açıram, gəlin. Amma bura tez çatdıq. Girin hamınız. Canımız dondu. Hara, qabağa gedə eləcə. Küncə bucağa baxın hamınız. Abi burada bir dərman yox, bir iğnə yox. Xərtəm mən içinəm. Burada da Çernobıl'da bir nətər yanı, nojenə bir alkolik girib burada. Ay mən tutdu qoyma. Ay tet yapardılar, tet yapardılar. Hadi. Sağ ol, sağ ol. Desənə var, mənim də Hunter burada ağzına verməyə çalışır. Ay bəki gör. Ay qoymurlar çöməliyim tetəyə. Amma ətrafdan basırlar da, amma tema odda bir-birin arxasını qormaq lazımdır. Elə mən də onu deyirəm də eləmirsiniz axı. Sağ olun. Elədim. Noa tetən dirilt getsin də. Dirilt getsin. Gəl. Kimi ən çox poxu yaradan tetədir. Bəllət, suka, ən çox sən ölsən. Ən çox pox yaradan hamımızıq, çünki tetən qabağa atırıq. Tetə özü. Deyir yetim, gəlin. Aytım, 27% qaldı mənim. Can, sən öl can. Buradan, səhv getdik. Can, götürüm özümə, hanı can? Mən götürdüm. Mənim 27% canım var idi. Ebi yox, ölərsən. Ay, bülə. Sör. Gəl bura, içəri girin. Ay, səni girin, yox, ya. Ay, da, maqa bax, amıq, maq, qavağıma çıx, ay, bülə. Qəsd eləmədim. Ay, tutu, həyət, ay, qəşək. Üçün, mən həmişə xilas eləyəm, amma başqasının adı yazılır, nəyə görəm? Amıq, çünki mən öldürəm axırıncı dəfə, sən vuram. Aa, axırıncı udar şey eləyir. Hə, gəlin, buradır. Mən, bülə, bu, götəş. Ay, bülə. Nə zəhləm gedir ondan, amma oynayanda ən çox ondan oynayır. Ona bax. Çərkə gedə bilər. Ay, septiş. Ay, tank. Tank! Sör, bezərdik, qaçın. Çıxın çölə, çıxın açıq sahaya çıxarmaq lazımdır onu. Aha, açıq sahaya çölə. Açıq sahaya çölə. Öldü. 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 Septim, tək çıxma ora, arxanda. Demək asandır. Demək asad deyəndə deyirəm arxanda da çəkir qoy vurum etsin olmasın ya da nəminə. Gülər tutardı. Ay, sağaldım məni. Qoruyun, sağaldıram. Ay, məni sağaldı. Ay, yox, təmizə sonra. Qoruyun məni. Sağ ol. Ay, düzəki. Ay, sağ ol sən. Amma bayaqdan sizin dalınca... Bax, mən soxanda içində oynayanda sakit oynaya bilirəm. O ki danışır amma fikrim yayılır. Uy, bəliyyət! Gülləm qutardı. Qoşa tapancağın kimsə vermədi vaxtında mən, həm? İndi mən topal... Hansı cındırdı o? Topal at kimi qalmışam. Abi, biz hansı tərəfdən girədik? Bu tərəf yoxsa şey, həyətə. Amma həyətə, çölə. Abi, mən niyə burada soru yaxdım? Amma mən topal at... Hədə çıxın! Amma
Amma bəlkə arxadan qoruya-qoruya bir-birimizə oynayaq. Ay blə. Belə mən imin arxanı qoruyuram indi. Amma deyəsən təpəndəkə mənim gülləm yoxdur. Blə. Amma bunlara ən çox ziyan kim vurursa onlar ona sayılır. Nə? Öldürmək, kill. Kimsə sağalda bilər məni, yoxdur can. Amma sağalda bilərəm, qaç, prosta hələ ki kritik deyil vəziyyətin. Məncə də. Sən təbiliyək, mən ölüb duranda sağal. Ölüb duranda. Ay, yaxşı, ən yaxşı olur. Ölə. Prosta bir şey istəyir ki, biz belə... Qaş. Az canlan gec gedirik də. Amma nə qaraq, mənim gülləm yoxdur, mən vəbşi irəli gedən bürəm. Gözlə, həfşə. Oy, bağışla. Ta bağışlamaqda can var burada. Sən burada nəsə var? Sağa aparıram, septum sağa gedir. Sola gedirəm, sola aparıram, septum sağa gedir. İnanırsan eyni şey mən olur, sən edirsən. Can. Saxlayın, hələ istifadə eləməyin. Əslində edə bilər. Kimdə can yoxdur, ona verəcəm. Güzəl, septum sən saxla deyəcəkdim canı. Oy, belə! Başından düşdü. Mən yenə, kim idi görlərin teşni? Canınız sağ olsun, edin. Gəlin millət, gəlin çölə. Gəlin çıxın. Tez düşün. Mən arxanı qoruyuram. Qoru bilət arxanı qoruyuram. Noah, aynı o, əlindəkini at qırağa. Ay, bir hunter imiş arxada. Əlindəkini atın. Bu bir tərəfə. Ay, hansı tərəf attın? Şu? Ay, sağ ol. Getdi. Düz deyir, getdi. Arxadan tank gəlir, tez ol. Tank gəlir? Tank yoxsa Gramiladır? Amma bir qol olan... 31. 31. 31 Vaqif, nə bilim. 31-ci. Yox, xoşuma gəldi 31-ci. Gedim, arxaya baxmayın, vabşey. Əslində, bax, məntiqli şey elədiniz. Bax, siz o boyda zombini boş bıraqdıq. Yetim, keçən dəfə mən tərk etdim idi orada. Alçı səviyyəmdə, özünüz bax, güzəl. Ay bəy, əbləb, gigant gəldi, məni tapdı o. O, 31-ci məni tapdı. İyi, bana da şapalaq vurdu. Ağzı oturdu. 50 yumamış gözdə. Gözü özüm sakaldacağım, canım var. Gözüm mən sizi... Amıq, qoyub getməyin, ay, göz... Ay, belə... Amıq... Mənim şeyim yox, güllüm yox dedim. Ye, güllə var. Dilko! Mağı tutacaq var, kim sıran sürə... Kim? Amıq, onun hesabları məndən idi, öldürdüm, gəl. Xotnik. Ay, belə... Yuxarı, amıq, nə bərəkətdir həritədə. Bizdir. Nə bərəkətdir xəritədi. Sən ol da, bax. Yedim, mən təkcə bilsən nəyəm. Huuu, bu nədəəəə. Amma diskotekadır bura. Amma otaqları gəzdi, nə məndə nəsə olar buralarda. Olanda yazır ki, burada nəsə var. Hani tapanca? İnan ki, burada yazmayacaq. Winchester var burada. Amma mağa qoşa tapanca lazımdır mütləq. Mən onsuz yaşayamıram. Qoşa tapan, baxma, pəncərimi, baltamı tapın, qoşa... Jokey. Atağa, vəziyyətin içinə bəhməcəyik. Gəlin. Burdan gəlin. Gözlə, qaça. 24 canla mənə üstə verilir. Oy, bilə bura. Kimsə tüpürdü qaş. Qaça. Sobatçanı bildiyin işdir. Yetim, gör, mən hardayam. Sən öl, bildiyin işdir. Amma gec gördüm. Başa düşmədim. Ay, bilə, arxadan gəldilər. Arxanı qoruyum. Bir dək başa düşəyin. Amma canımı doldurum, gözləyin, o... Mən, ay, bilə, arxanı kim qoruyur? Güya, mən qoruyurdum da, gülləm qutardı. Dur, dadamın, rıxiyyər, siz nə qarşısınız orada, başa... Gərək kişi düşür ki, biz kimiz olacaq. Düşün. Gözdə. Arxa məndədir, düşündə deyil. Mənim yanımın başlayan bir olarsa. Amma sən məndən yaxşı oynayacaqsan.
Nəsə olsun, mən ölsəm siz məni qaldır, şey eləyərsiniz. Ay, yandıranım var mənim. Tetti kömək eləyirəm. Nəsə yandıranım var, heç kim yandırmadı. Ay, bura bunlara bax, qarışqa kimi tökülüşdülər. Güllə atıram, qostuma gəlsinlər. Brat, mən sonuncu... Ətağa, özümü o şey... Bu... Filmlər var ya, axırda qəhrəmanın biri özünü qurban verir, belə... Özümü elə hiss eləyirəm. Mənim 70 canım var idi, pəncərədən düşməklə niyə görə sıfıra düşdü ki? Aytım, 56 küllədən 13-ü qaldı, nə qəşək? Bəylər, məndə qusmaq var. Gəl, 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 yuxu, gəl aşağı tuş. Burada can olmalıydı, yadımdan çıxdı. Hə, bura. Can olsaydı, yaxşı olardı. Gözə tapacam indi. Tapamayasın, yoxdur. Yığışdı. Və bu nədir? Mən tapdım. İkinci tapanca, yey, tap, ikinci tapanca mənim oldu. Ay, bilə, məndən başqa... Septemdən başqa hamı. Ay, bilə, məktar adam var. Sənin üçün oynuduq. Harda? Yey, tapanca, ay, tapancalar. Özü də kirə əlindən də. Ver. Gəl götür. Gəl, mənim ikinci tapancamı götür. Pso bilet, rəhmət. Yaşadıq. Rəhmət, rəhmət, şey, Qazaxıstan dilində sağ ol demək deyil. Qazaxıstan yox, özbək dilində. Qazaqlar da rəhmət deyil. Ağlayan qız. Bir dənə də. Ay, nə qorxutdun onu, lom? Mənim zarmazı qorxutdun. Amma mən vurardım. Ay, bilə. Qoyma, gel, çıxsın, sağ ol. Mənim canım azdı idi onsuda. Bir dənə tetin canı çox idi, 12 də azaldı, bilə. Onca demə, qoymayın, gel, çıx. Ağışıq görürəm, millət. Çox tarıq oyunu. Məncə. İnşallah, inşallah. Millət, qusmaq var yerdə. Jokey ilə o biri. Mike 2. Birini öldürdüm, o biri qaldı. Məndə qumbara var. Məndə molotov. Məndə molotovdur. No, səndəki zəhərdir. Şey, molotov var. Yetim, bir şey soruşum. Oyunun axırında niyə verir bu cındır bunları? Tapança və molotov. Molotov, ha. Şo. Amma can lazımdır. Bu dəqiqə can lazımdır. Azı bir dənə can lazımdır. Vapşı yoxdur can. Məndə 10'dur məndə. Amma məndə 20 də var. Qabaqlar çıxın, heç nə vurmayın. Hunter. Çatdıq, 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 gəlin. Yes! Şükürə! Başlıq görürdüm, o başlıq, gəl asla. Millət, bir dənə rəqəmləri toplayın, bir dənə rəqəmləri toplayın. Görün nə qədər zombi vardı oyunda. Tankın mən 790. Rəqəmləri toplayın, millət, xahiş edirəm. Amma o bütün zombilərin sayı deyil ki, o hələ bizim qoruduğumuz, öldürdüyümüz zombilər.